Hər kəsə salam, TV Show Magazin kanalımıza xoş gəldiniz. Tanınmış vəkil Şəfiqə Nağıyevanın qazi ilə olan rəqsi sosial mediada paylaşılıb. Onun bu hərəkəti hər kəs tərəfindən çox bəyənilib və həmin videoya çoxlu sayda bəyəni gəlib bizdə sizlərə təqdim edirik. Siz də videomuzu bəyənməyi, gözəl şərhlərinizi yazmağı və kanalımıza abunə olmağı unutmayın.